Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi saxtı saytlarla bağlı vətəndaşlara xəbərdarlıq edib. Kiberdələduzların yaratdığı bu saytlar əhalinin kart məlumatlarını ələ keçirməyə imkan verir. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında elektron təhlükəsizlik xidməti son zamanlar vətəndaşlardan daxil olan müraciətlərin çoxluğuna və əksər vətəndaşların məlumatlı olmadıqlarını nəzərə alaraq əhalini diqqətli olmağa çağırır. Belə ki, Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyəti adına açılan saxta saytlar barədə bir daha xəbərdar edirik vətəndaşları. Bir qrup kiberdələduz qeyri-qanuni yolla maddi vəsait əldə etmək məqsədi ilə Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyətinin rəsmi saytına oxşar saxta sayt yaradıb. Hədəf onlayn alqı-satqı səhifələrində müxtəlif məhsulların satışını həyata keçirən vətəndaşlardır. Kiberdələduzlar alıcı qismində saxta WhatsApp nömrələrindən yazaraq məhsulu almaq istədiklərini bildirirlər. Ödəniş üçün satıcıdan Azərpoçtun adına açılan saxta sayta keçid edərək kart hesabı məlumatlarını daxil etməsi istənilir. Vətəndaş kart hesabının məlumatlarını təqdim etdikdə isə hesabın balansında olan vəsait kiberdələduzların əlinə keçir. Elektron təhlükəsizlik xidməti bu cür kiberdələduzluq hallarının qurbanına çevrilməmək üçün maksimum diqqətli olmağı tövsiyə edir. Qeyd edək ki, real alıcı ödəniş etmək üçün heç bir halda satıcını hər hansı sayta yönləndirmir. Kartın arxasındakı 3 rəqəmli kod və kartının etibarlılıq müddəti kimi məlumatları tələb etmir. Alıcının ödəniş etməsi üçün satıcının sadəcə kart hesab nömrəsini və ya cari hesab nömrəsini təqdim etməsi kifayətdir. Vətəndaşlardan bu kimi hallarla üzləşdikdə 3w.cert.az saytı və ya reports@cert.az elektron poçt ünvanı vasitəsilə elektron təhlükəsizlik xidmətinə məlumat vermələri xahiş edilir.